sizi salamlayıram. Zamir bəyə Dərun eşqdən təşəkkürümü bildirirəm ki, bütün şeir sevərləri, şairləri, poetik ruhlu şəxsləri bu gözəl məclis ətrafına dəvət edib, fürsət yaradıb. Təşəkkürlər. Səsləndirəcəyim şeirin adı Gecənin İşarəsidir. Göylərin qançır rəngində örəcəyir ağ dənizin, arxanca sürünür qırmızıya çalan bulud saçlarım. Günəşin işığında qışında udarsan dünənin kirpiklərindən yanaqlarına sanırım. Pərdəyə bürünərsən ulduzların yaddaşından silinməyə xatir. Dönüp bakarsan yanında dolaşan diri ölülərə, kölgə səmtinə çəkilmiş başı bozuk onlara. Hərlənib fırlanıb yadlaşarsan hamıya, gözlərin yol çəkər keçmişin çəhrayı təmizliyinə. Vaxtsız yuxuya qaçırsan göyərmiş ağrılarından, darıxırsan əlfası olmayan dillərdə. Darıxdıqca unudursan peşmanlığını pəncərəsi önündə. Əllərinə baxan pişiyin gözlərindən düşərsən tərk edilmiş qarışqa yuvasına. Hamı kimi sən də yaşadıqca ölərsən, hər tərpənişin ömründən silinər astaca. Qara parça sələr dişinin kütahlısı xəyalında. Və bir gün gecənin şərindən yaxa tutararsan, səhərücü əllərini axtararsan tapdadığın bütün könüllərdə. Və də günahlara batmış əllərinin ləkəsi ağarar, gözlərinin dikildiyi tavandan